balıqdır. Və burda saydığımız böyük ya naxa, uzunburun ə, kimi balıqlar. Bu üsə Xəzər dənizinin kontur xəritəsində göstərilmiş şəkildə bürcə gəmi və balıq təsvir edilmişdir. Çox kimin sualı var təzəhalbında? Deyin, çövünə. Xəzər dənizinin xəritəsində göstərsən. Xəzər. Dəfətinizdə sualla deyərim izmar. Xəzər dənizi necə ölkədir? Qazaqstan dənizi 5 ölkə ilə həmsərhəddir: Rusiya, İran, Azərbaycan, Türkməstan və Qazaxstan. Soruşuram, ikinci qrup gəlir təqdimata. Bizim qrupun adı Uçqundur və mən Uçqun çölləri haqqında məlumat vermək istəyirəm. Gücü Zəzərlədən qayaları, çaydərlərin qayasını kəsməsinin nəticəsində Uçqun və Əbəs gölləri əmələ gəldi. Göy göl, göl məqardır, göl belə göllərə misal ola bilər. Azərbaycanın gölləri çoxdur. Bu göllərdən biri də Maral göldür. Maral göl Zəzərlə nəticəsində yaranıb gəlməşdir. O Maral göl də Uçqun göllərinə aidddir. Zəzərlə zamanı Maral gölə bərabər başqa göllər də yaranmışdır. Məsələn, Şamlı göl, Ördəv göl, Zəhrə göl Aq Aq göl, Qara göl, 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 Zeyran göl və s. Maral göl Gəncə Dağlıq rayonunda yerləşir. Maral göl Gəncə cəl necəsində əmələ gəlməsi necəsində bəzi mənbələr göstərir ki, 230 min, bəzilərinə görə isə 300 min insan həlak olmuşdur. Bu bütün suallar? Hə, dey görüm. Maral göl harda yerləşir? Maral göl Qazədir. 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 3 milyon. Nə taxtın sualı var? Biz 3-cü qrupu, bölümdə skopumuzun adını Sarsu gölü seçdik, çünki Sarsu Azərbaycanın ən böyük axmaz göllərindən biridir. Axmaz gölün yaranması üçün çökəklik tələb olunur. O gölün çuxuru adlandı. Bu çuxura su toplanır və göl yaranır. Əmələ gəlməsinə görə plan müxtəlif tiplərdir. Bunlardan biri də axmazlardır. Axmazlar əsasən düzənliklərdə olur. Çayların dərəsində formalaşır. Zaman keçdikcə, keçdikcə çayların dərəsi, e, zaman keçdikcə çaylar öz axın istiqamətini dəyişir və köhnə yataqda göl yaranır. Azərbaycanın ən böyük gölü Sarısu gölü axmazıdır. Buna bundan başqa e, misal göstərə bilərik. Məsələn, Hazıqablı gölü, Məhman Ağ göl, Ağgül və sair. Sarısu gölünün Yerləşdiyi ölkə Azərbaycan, rayon İmişli, eni 3 metr, sahəsi 65.7 m3, maksimal dərinliyi 6 metr, orta dərinliyi 1 metr, həcmi 59.1 m3. Sarısu Azərbaycanın ən böyük axmaz gölüdür. İmişli və Sabrabat rayonları ərazisində Türt sahilinin sahilində yerləşir. Sarsu gölünün suyu şirin suludur. Suyunu əsasən ağ göl, göldən yeraltı və yerüstü sular vasitəsilə Alaz Kür çayına axını var. Sarısu gölünün sahil boyu ərazisini qamışlıq və bataqlıq təşkil edir. Bəzən kürün daşqın suları Sarısu su, sarı gölündə sularını dalışır. Bu əsasən yaz və payız aylarında olur. Bəzi illərdə isə gölün səthi buzla örtülür. Davam etmə müddəti isə 11 gündür, e, 15 gündür. Təsərrüfatı Gölün yaxınlığında fəaliyyət göstərməyən balıq və təgələri 11-16-cı, 17-ci əsrlərə aid isə qəbristanlıq vardır. Balıqları çəkiz, sazan, tad və s.dir. Heyvanları isə çöldə olan su bataqlıq donuzudur. Ən verimli şəraitdə burada ördək, qaz, qaşqalda, sultan toyuğu, Balkan quşları qışlayır. Biz Axmaz gölünün burada şəklini Azərbaycanın Axmaz gölləri yerlerini ise kontur haritada geyir Kim sorular? Evet, değil, iyi Sağ değil. Sonra. Onun 4. dördüncü grup geldi. adı Baykaldır. Biz ona görə Baykal ad etmişik ki, o dünyanın ən dərin gölüdür. Tektonik məsəli göl. Göl çuxurları əksəriyyət tektonik proseslər nəticəsində əmələ gəlir. Onlar tektonik mənşəli adlandırılır. Yer səthindəki çatlarda yaranan belə göllər də ən dərin olur. Dünyanın ən dərin baykal, Tanganyika gölləri buna misal ola bilər. Baykal Baikal gölü 6000 kilometrdən artıq məsafədə uzanan çöləkiyibdir. Gölün eni 25 kilometrdən 80 kilometrə qədərdir. Dünyanın ən dərin göl hesab olunan Baikalın dərinliyi 1620 metrdir. Bu göl Avliyasanın ən böyük şirin suan bazıdır. Genişəlmiş tərcümələri əsasən qədim türk dillərindən tərcümədə Baikal, yəni bəcə gör anlamını verir. Bu Baikal gölünün xəritədəki sıxəvidir. Baika gölünün uzunluğu 636 metr, eni 79.5 metr, orta dərinliyi 744.4 metr, tökülən sayda siringa, barquzin, bax anaçaylar, Anqara şəffaflığı 46 i 40 60 metrdir. Biz Səbərka gölünü xəritədə göstərmişik. Su sular Baika gölünün fərqlə göstərək Baika gölünü. Ədə düzdür tam 100%. Siz otura bilərsiniz. Bax, biz biz sinif tədrimatlarınız əsasında nə öyrəndiyinizi müzakirə edəcəyik. Bu şey. suallara cavab verəcəksiniz. Dənizlə ocağın, gölün dənizin bir-birinə fərqi nə oldu? Dənizlə gölün bir-birinə fərqi nə oldu? Neylə görə bilərsiniz? oğlum, ancaq dənizinlə onun əlaqəsi odur. Bəli. Göllər və dənizin oxşar xüsusətləri nədir bə? Bir yaş fikirlə şügərlə. Deyirəm. Tərcil nədir? Balı var. Biz düzdür. Əditanə deyə bilərsiniz. Hər kəs hər kəsin suyun böyük devranının məsuludur. Artsaq öyrəndik ki, göllə şirin də şor olur. Göllər niyə göy şirin oldu, nəyə görə şor oldu? Görürsüz dəyərlər. Murabba görə. Hə, göl və dağlıq ərazilərdə yerləşirsə, şirin, düzənli ərazilərdə yerləşirsə şor olur. Daha kiminə əla bilərlər? Digər təhə. Əgər bir gölə bir neçə çay tökülürsə, ondan bir çay başlamırsa, bunlar axarsız və şor göl olur. Əgər hə. bir gölə çay, çay tökülürsə və həmçə göldən bir çay başlayırsa, Hı. bu da axarsız, axarlı göllər və şirin göllərdir. Yaxşı. Tektonik göllər yer qabının hansı hissəsində daha çox rast gəlinir? kiya bilər tektonik olar. Yo qədim üst qabığı. Harda düşür? Düşür. Sonra vulkan zəlzələlərində. Vulkan zəlzələlərində bəli, tektonik gəllər ən çox yer qabığında, vulkan və zəlzələlərində rast gəlinir. Sismik son olar hesab olunur. Göy göy içmək olar? Kim deyib belə görür? Bəli, göy göy içmək. Nəyə görə içmək olar? Çünki o su içir. Şirin nəyə görə şirinidir? Ben çünkü e onlar tel başlayır. Yəni xərbedir. Onu gözük göy görünüşünlə göl içmək Hı, mümkündür. Göləninə kim təsafə təhmiş var. Özümüz bildiyimizi deyim ha. Bax göləninə kim təsafə təhmiş var. Aksavaranın daxil bölgəsində Camdar gölü var. O göldən nə kimi məqsədlər üçün istifadə edildiyə görə? Onda daha çox balıqdan. Balıq tuturlar. Sonra yəni o say sonrasında yaşayan insanlar daha çox onun balığından istifadə edirlər. Sonra də istirahət edirlər. İstirahət edə bilərlər. Xəzər dənizinin qırağında istirahət bölgələri salmaq mümkün Salam Lələbəyim, bizim 2 dənə Xəzər sahilində yerləşən istirahət bölgələrimiz, bəlkə kimsə gedib artasından o sahildə zincirlidir. Bəlkə deyə bilərsiz Xəzərin sahilində 1-2 istirahət bölgəsinin adını. Valideynlərimizdən gəlmiş sezonun sahilində olursuz, Xəzər daha yaxından görürsüz. Hə? Yeməsiz və bizim Xəzər sahilində yalama Ondan sonra Navarra istirahət bölgələrimiz var. Afşoran yarımadasında Bilgə, Buzlovna, Mərkəzən istirahət bölgələrimiz var. Artıq bu neçə illərdir həmin istirahət bölgələri fəaliyyət göstərir. Daha sonra bütün suallarımıza götürürük ki, göllər okeanın göllər, okean tərkib hissəsi adlandırmaq olar? Kim deyə bilər? Yaxşı fikirdir. Göllər okeanın tərkib hissəsi adlandırmaq olar? Bir ümumi ilə belə romantik ütoday görən kənə heç bir əlaqəsi yoxdur. Bəli, görən heç bir kənanla əlaqəsi yoxdur. Ona görə də biz gölləri, onların tərkib hissəsi adlandırara bilmədik. Göllər haqqında digər baxa nə öyrənmək istəyirsiniz? Bəlkə belə bir sual meydan açın. Nəyisə sizə çatdıra bilmədik, nəyisə demədik, özümüz nəyi öyrənmək istəyirsiniz ki, bizim qaranlıq dağam tərəfimiz oldu?